Ramazan ayında Allah ayında, Ramazan ayında Allah ayında. Salam əziz tamaşaçılar. Ramazan ayının özəllikləri bu ayda mənəvi seyir barədə söhbətlərimizi davam etdiririk. Öncəki verilişlərdə Allahla yaşamağın ləzzəti, bu yaşayışın çətinlikləri asanlaşdırması barədə danışdıq. Allahın razılıq və qəzəbinin həyatın keyfiyyətindən asılı olduğunu bildirdik. Həyat keyfiyyətini müəyyən edən əsas amil isə Allahın bizi nə qədər sevdiyini dərk etməyimizdir. Ramazan ayında, Allah ayında. Bunun üçün düşünmək lazımdır. Düşüncə insanın ayrılmaz bir hissəsidir. Məşhur filosoflardan birinin dediyi kimi, düşünürəm, deməli varam. Düşüncə insanın özünə məxsus xüsusiyyətidir. Düşüncə insanı digər canlılardan fərqləndirən ən başlıca xüsusiyyətdir. Bizim beynimiz hər daim fikirləşməklə məşğuldur. Biz gün ərzində fasiləsiz olaraq düşünürük. Fərqli olan isə nə barədə düşünməyimizdir. Nə haqda düşünməyimiz bizim bir insan olaraq dəyərlərimizi müəyyənləşdirir, kimliyimizi müəyyənləşdirir. Bu da öz növbəsində bizim düşüncəmizin itliyinə və dərinliyinə təsir göstərir. Səthi düşünən insan hər mövzuda səthi düşünür və onun səhv buraxmaq ehtimalı çoxdur. Ona görə də düşüncənin keyfiyyəti haqqında fikirləşməliyik. Düşüncə hansı istiqamətə yönəlməlidir? İnsan üçün faydalı olan mövzular hansılardır? Bunun üçün insan məşq etməlidir. Diqqətinin yayınmasına imkan verməməlidir. Bu xüsusilə indiki zamanda çətinləşir. Sosial şəbəkələrin varlığı. İnformasiya axınının qarşısında insanın gün ərzində müxtəlif fikirlərə düşməsi onun diqqətinin fokuslanmasına mane olur. İnsan informasiya seli qarşısında müvazinətini itirir. Gəh bu, gəh başqa bir şey haqda düşünür və ona önəmli olan mövzular haqqında düşünməkdən yayınır. Qur'an-ı Kerim məgər düşünməzsinizmi deyərək insanı dəyərləndirir. Düşünün ki, həqiqətləri tapasız. Düşüncənizə mane olan amillərdən uzaqlaşmağa çalışın. Düşüncənizi özünüz idarə edin. Düşüncənizi kiminsə əsarəti altına verməyin. Çalışın ki, azad düşünün, sərbəst düşünün, reallıqları olduğu kimi dəyərləndirin. Belə insanlar ayıq insan sayılır. Dinimizdə buna bəsirət də deyilir. Ayıq insan hər hansı bir hadisəni bir yöndən deyil, fərqli yönlərdən görməyi bacaran insandır. Ayıq insan uzaq görən insandır. Nə qədər uzağı görə bilsək, bir o qədər həyatda uğur əldə edəcəyi. Ən əsası da düşüncə itiləşdikcə, ayıqlıq artdıqca biz yanlışlıqlardan sığortalanırıq. Yəni, həyatdan faydalanmağa başlayırıq. Ona görə də Ramazan ayı həm də müxtəlif mövzularla bağlı düşünmə fürsətidir. İnsan düşündükcə onun həyatını da keyfiyyəti artır, ibadətini də. Düşünərək edilən ibadətlərin dəyəri çoxdur. Düşüncəsiz ibadət insanı uçuruma aparır. Düşüncəsiz dindarlıq insanı azğınlığa düçar edir. Düşüncəsiz dindarlar tarix boyu dinə də zərbə vurub insanlığa da. Tarixdə bir çox cinayətləri məhz düşüncəsiz, düşüncəsi dar olan, zahirən dırnaq arası dindar hesab olunan insanlar edib. İnsan dar düşünürsə, insan məhdud düşünürsə, o zaman özünün haqlı olduğunu bir qayda olaraq mənimsəyir və heç bir alternativ fikrə imkan vermir. Yalnız ona təlqin edilən fikirləri düşünmədən mənimsəyir və təqlid edir, təkrarlayır. Əsl fanatizm budur. Quran bizi fanatizmdən qorumaq üçün məgər düşünməzsinizmi deyə buyurur. Düşünün, təfəkkür edin, düşüncə ilə edilən ibadət bir gecəli səhərə qədər düşüncəsiz ibadətdən yaxşıdır. İnsan sadəcə oturub düşünürsə, təfəkkür edirsə,
Digəri isə düşüncəsiz ibadət edirsə, onun təfəkkür etməsi onun düşüncəsiz ibadətindən daha yaxşıdır. Alimin yuxusu cahilin ibadətindən üstündür. Alim düşünən insana deyilir. Alim təkcə bilən, öyrənən insan deyil, həm də öyrəndiklərini təhlil edib düzgün nəticəyə gələn insandır. Belə bir insanın ibadətinin dəyəri, hətta yuxusunun dəyəri digərlərinin ibadətindən üstündür. Ramazan ayında, Allah ayında. İti təfəkkür və geniş baxış zəmin yaradır ki, insan həm maddi, həm mənəvi nemətlərdən daha çox faydalansın. Ramazan ayı isə Allah ziyafətidir. Ramazan ayı haqqında Peyğəmbərimiz bu söz işlədi. Şəhrun du'itun fihi ila ziyafətillah. Bu elə bir aydır ki, bu ayda Allah qonaqlığına, ilahi ziyafətə dəvət olunmuşsunuz. Həqiqətən də insan mənəvi bir fəzada yaşayır Ramazan ayında. Sanki Allah yanındadır. İnsan sanki bir ay ərzində cənnətin bir hissəsində yaşayır və yaşayışın keyfiyyəti tamamilə dəyişir. Cənnət isə insanın öz varlığından zövq aldığı bir yerdir. Cənnət nemətlərdən insanın ən çox faydalandığı bir fəzadır. Ona görə də Ramazan ayında oruç tutanlara Allah özümü verərəm deyir. Ramazan ayının orucu mənim üçündür və onun mükafatı özüməm. Digər heç bir ibadət üçün belə bir söz işlənməyib. Ramazan ayının orucu başqa ibadətlərdən önəmli bir xüsusiyyətlə fərqlənir. Ramazan ayında et əmri yoxdur. Nəyisə etməli deyilik. Ramazan ayı etmə əmrindən ibarətdir. Ramazan ayı başdan ayağa tərk etməkdən ibarətdir. Ramazan ayında biz ən zəruri ehtiyaclarımızdan imtina etməklə insan olduğumuzu hiss edirik. Biz anlayırıq ki, bizim nəhayət məqsədimiz yemək içmək deyil. Bizdə mənəvi bir qat var. Digər canlılar oruç tuta bilməz, çünki onlarda ilahi ruh yoxdur. Amma insan ilahi ruha sahib olduğundan bioloji istəklərini məhdudlaşdıra bilir. İnsan yeməkdən daha çox yeməkdən imtina etməkdən zövq alır. Nəyisə etməkdən yox, onu tərk etməkdən zövq alır. Ramazan ayı insana öyrədir ki, insan hara qədər ucala bilər. İnsanın ucalma yolu, yüksəliş yolu sonsuzdur. İnsan bir an belə hərəkətdən qalmamalıdır. Daim yüksəkliyə can atmalıdır. Və bu, maddi həyatla mənəvi həyat arasında tarazlığı qorumaqla mümkün ola bilər. Bu tarazlığı pozmamalıyıq. Bəli, insan dünyadan yararlanmalıdır. Amma dünya heç zaman insanın məqsədinə çevrilməməlidir. İnsan anlamalıdır ki, bütün dünya nemətləri insan üçün yaranıb və hərisliklə, acgözlüklə dünyanın üstünə hücum etmək lazım deyil. Dünyadan yararlanıb insan kimi təkamül etmək, inkişaf etmək Ramazan ayının bizə verdiyi ən önəmli dərslərdən biridir. Ramazan ayında biz geniş qəlbə sahib oluruq. Çünki özümüzə yox deməyi bacarırıq. Özünə yox deməyi bacaran insanlar həyatda uğur əldə edə bilərlər. İstənilən sahədə uğurlu insanların həyatı ilə maraqlansaq, görərik ki, onlar həyatda hansısa mərhələlərdə özlərinə yox deməyi bacarıblar. Elm sahəsində, idman sahəsində, digər sahələrdə və mənəviyyat sahəsində də, kamillik yolunda da insan özünə yox deməyi bacarmalıdır. Və bu, əslində məhrum olmaq demək deyil, əksinə qazanmaqdır. İnsan az əhəmiyyətli ləzzətlərdən imtina etməklə daha keyfiyyətli, daha dərin ləzzətlər aləminə qərq olur. Və bu Ramazan ayında insanın yaşadığı hissdir. İnsan Ramazan ayında hər nəfəsindən zövq ala-ala yaşayır və yaşamağından həzz alır, faydalanır. Çünki insan mənəvi yönünü hiss edir, maddi ehtiyaclarını məhdudlaşdırmaqla mənəvi yönünü qabardır və İnsan olaraq yaşayır, Allaha addım-addım yaxınlaşır. Ramazan ayında, Allah ayında. Ola bilər ki, insan özünə baxıb, öz mənəvi durumuna baxıb, böyük bir dəyərli nimətləri əldə edəcəyindən məyus olsun. Bəli, biz baxırıq, öz mənəvi durumumuza və deyirik ki, mən axı bu qədər böyük nemətlərə
saysız hesapsız mənəvi nimetlere layık biri değilim. Ama bu yanlış baxışdır. İnsan nimetlere can atarken öz tutumuna yox, Allah'ın səxavətinə, mərhəmətinə göz dikməlidir. Allah bizim layık olduğumuz yox, öz layık olduğu qədər bizə bəxş edir. Ona göre de biz hiç zaman ümitsiz olmamalıyıq, çalışmalıyıq ki Allah'ın kərəminə göz dikək, Allah'ın mərhəmətinə göz dikək. Ramazan ayında, Allah ayında. Bir gün Peygamberimiz öz sahabesiyle səfərə çıkmıştı. Müxtəlif sayda insanlarla səfərə yollanmıştı Peygamber. Yol uzun idi ve səhradan keçirdi. Peygamber de dincelme için səhrada köş salmağı uygun bildi. Peygamberimizin her bir işinde bir hikmet var idi ve her bir adımını hansısa bir məqsəd üçün edirdi. Ona göre de Peygamberimizin her bir gösterişi sahabelerin dikkatini cəlb edirdi. Səhranın ortasında Peygamber sahabelerine dedi ki, gedin odun toplayın. Odun toplayın, ocaq qalayaq ve yemek pişirək. Sahabeler təəccüblənir. Axı səhrada odun yoxdur. Odsuz, ələfsiz bir çöldə biz odunu hardan tapa bilərik? Peygamber buyurur ki, gedin, axtarsanız taparsınız. Bir neçə saatdan sonra hərə əlində bir qədər çör-çöplə qayıdır və onları üst-üstə yığanda böyük bir tonqal qalanır. Bu zaman Peygamber sahabelerine buyurur, kiçik günahlar da belədir. Onları görmək olmur, amma axtardıqda görürsən ki, çox sayda günahlar üst-üstə yığılıb. İnsan özündə eyb və nöqsan axtarmadıqda, səhv və xətalarını axtarmadıqda özünün səhvsiz, xətasız olduğunu zənn edir. Amma elə ki, özünə hesabat verməyə başladı, öz səhvlərini təftiş etməyə başladı, görürsən ki, çox sayda xətaları var imiş. Ona görə bizə tövsiyə olunur ki, hər gün gecə yatmamışdan öncə özünüzü hesabata çəkin. Ramazan ayı həm də hesabat fürsətidir. Ramazan ayı indiyə qədər nə qazandım, nə itirdim deyə hesab açmaq üçün özünü təftiş imkanıdır. Ramazan ayında insan özünü təftiş etməklə səhvlərini etiraf edir. Xətalardan qurtulmağa çalışır. Allah dərgahına yönəlir. Və Allah belə insanları sevir və öz eyblərini, nöqsanlarını Allaha təqdim edib bağışlanmaq diləyən insanları dərhal bağışlayır. Allah ən böyük günahlara mürtəkib olan insanları belə bağışlayır. Tövbə ayələrindən biri Məkkənin fəthindən sonra nazil oldu. İslamı qəbul edən müşriklər barədə tövbə ayəsi nazil olur. Təsəvvür edin, 20 il Peyğəmbərlə döyüşən bir toplum, Peyğəmbərə əziyyət verən, onu yurd yuvasından didərgin salan bir toplum, artıq son məqamda, artıq məğlub olduqdan sonra Məkkə fəth olunan zaman İslam'a iman gətirir. Amma onlar xəcalət içindədirlər. Alınmaz qala olan Məkkə Mədinə əhalisi tərəfindən fəth olunub və onlar məyusdurlar, xəcalətlidirlər. Görəsən Peyğəmbər bizi qəbul edəcəkmi? Görəsən biz bağışlanacaqmı? Onlar inana bilmirdilər ki, bu qədər cinayət etdikdən sonra Allah onları bağışlayar və onları qəbul edər. Amma baxın, hansı ayə nazil olur? Ey mənim günah etməklə özünə zülm etmiş bəndələrim, Allahın rəhmətindən ümidinizi üzməyin. Şübhəsiz ki, Allah günahları bağışlayır, bütün günahları bağışlayır. O həqiqətən bağışlayan və rəhəmlidir. Bu ayə günahkar Məkkə cəmatında ümid yaradır. Bu onlar üçün nazil olmuş bir ayədir. Ey mənim bəndələrim, Allah mehribancasına günahkarlara müraciət edir. Hansı günahkarlara? Qılınc əlində Peyğəmbərə qarşı döyüşmüş insanlara deyir, ey mənim bəndələrim, Allahın rəhmətindən məyus olmayın. Allah bütün günahları bağışlayır, istisnasız olaraq. Və bu tövbə ayəsi Məkkəlilərin üzündə ümid təbəssümü yaradır. Onlar da müsəlmanlara qoşulur və Peyğəmbər tərəfindən qəbul edilir. Bu ayə Ramazan ayında xüsusilə aktualdır, çünki Ramazan ayı həm də tövbə və bağışlanmaq ayıdır. Növbəti verilişlərdə fürsət olduqca
tövbə və bağışlanma haqqında da danışacağıq, bu mövzuya da işarə edəcək. Bismillahirrahmanirrahim Ya Ali, ya Azim Ya Gafur, ya Rahim Ente Rabbul Azim Allazi leysa kemislihi şey ve huves semi'ul basir ve hâzâ şehrun azzamtehu ve kerremteh ve şerreftehu ve faddaltehu ala'ş-şuhûr وهو الشهر الذي فرضت صيامه عليه وهو شهر رمضان الذي أنزلت فيه القرآن هدى للناس وبينات من الهدى والفرقان وجعلت فيه ليلة القدر وجعلتها خيرا من ألف شهر فيا ذا المن ولا يمن عليك من علي بفكاك رقبتي من النار فيما التمن علي وأدخل الجنة برحمتك يا أرحم الراحمين Ramazan ayında Allah ayında Ramazan ayında Allah ayında